Əziz Qafqaz TV-nin izləyiciləri, Qafqaz Televiziyası bütün Qafqaz bölgəsində və dünyada baş verən olay və xəbərlərlə sizləri tanış etməklə bərabər, həm də bir-birindən maraqlı yeni verilişləri sizlərə göstərəcək. Tez-tez sosial şəbəkə izləyicilərimizdən belə bir sual gəlir. Peyk yayımına nə vaxt başlayacaqsınız? Qafqaz TV hər bir izləyicisinə xüsusi diqqət göstərir. Biz Peyk yayımına daha tez başlamaq üçün bir çox işlər görürük, amma sizin də bu Peyk yayımımıza başlamamızda köməyiniz ola bilər. Necə? Əslində bu çox asandır. Qafqaz TV-nin YouTube kanalına və sosial şəbəkələrdəki səhifəsinə abunə olub, paylaşımlarınızı bəyənin və dostlarınızla paylaşın. Sosial şəbəkələrdə tanınmağımıza izləyicilərimizin də köməkliyi göstərməsi Peyk yayımına çıxmamızda bir çox əngəlləri daha tez aşa biləcəyimizə yardım edəcək. İndi isə youtube.com-a daxil olub Qafqaz TV kanalımıza qoşulun, abunə ol düyməsini işarələdikdən sonra siz bizim kanalımıza abunə olursunuz. Sağ tərəfdəki zəng düyməsinə də toxunduqdan sonra paylaşımlarımızla bağlı sizə dərhal bildiriş gələcək. Dünyanı, Qafqazı və Azərbaycanı Qafqaz TV ilə gör, gəz, tanı.